bu danışıq məsələsini cəmiyyətdə o qədər geniş yaymalıyıq ki, sonra hamı dönüb eyni şey deyəndə biz bunu meydanlarda və küçələrdə də etiraz aksiyasını çevirə bilək. Və bu etiraz aksiyası olanda artıq hakimiyyət müəyyən qədər geri çəkiləcək. Baxın, erməni və gürcülər etiraz aksiyası keçirən zaman meydana nə qədər insan toplaşır. Bu mübarizə formasını biz də özümüzdə əxz etməliyik. Bu sözləri Kanal 13-ün efirində Ədalət Partiyasının sədr müavini, texnika üzrə fəlsəfə doktoru Mütəllim Rəhimli bildirib. O, əlavə edir ki, müxalifətin keçirdiyi mitinglər zamanı 1000-2000 insan bir araya toplaşır. Halbuki bu rəqəm 20-30 min olarsa, mübarizənin yeni mərhələsi deməkdir. Rəhimli həmçinin qazilərin keçirdiyi etiraz aksiyasından da məlumat verərək, birliyin nə qədər əhəmiyyətli olduğunu vurğulayıb. Ətraflı öz dilindən dinləyək. Biz dərk eləməliyik ki, onlarla mübarizə formasında da yenilik eləmək lazımdır. Təkcə deməklə bir çox hallarda bu mübarizə effekt vermir. Buna görə də bir çox hallarda biz bir yerdə olduğumuzu, həmfikir olduğumuzu xorla deməli və göstərməliyik. Və bu göstərmək də necə ortaya çıxır? Bir çox hallarda müxalifət qüvvələri xalqı hakimiyyətə qarşı, hakimiyyətin hansısa hərəkətinə qarşı etiraz çağıranda orada tutaq ki, 1000-2000 nəfər toplaşır. Amma bu 20-30 min, mən çox demirəm, civarında olsa artıq bu bizim mübarizənin yeni mərhələsi demək. Və bugün siz baxın, gürcülərə, ermənilərə, bunlar etiraz aksiyaları keçirəndə, Azərbaycanla müqayisədə meydana daha çox kimlər kütləri insanları toplaya bilir? Təbii ki, qonşularımız. Və bu mübarizə formasını Azərbaycan da əks eləməlidir və bunu da qəbul eləməlidir. Bunlar görür ki, biz danışırıq, sonra da özümüz danışmaqdan yoruluruq, gedib otururuq evimizdə. Hakimiyyət deyir ki, bu mənim üçün sərfəli deyil. Bu prosesi bu cür də davam etdirmək lazımdır. Biz bu danışıq məsələsini cəmiyyətdə o qədər geniş yaymalıyıq ki, sonra hamı dönüb eyni şey deyəndə biz bunu meydanlarda və küçələrdə də etiraz aksiyasını çevirə bilək. Və bu etiraz aksiyası olanda artıq hakimiyyət müəyyən qədər geri çəkiləcək. Mən sizə bir misal deyim. Qazilər Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində o etirazı qaldıranda gördünüz mü, hakimiyyət bunların qabağından geri çəkildi. Bütün mediyaya göstəriş verdilər ki, bunların hərəkətləri təqib olunsun. Hətta deyirdilər ki, onların içərisində bir qazi var, pensiya alır, bəs o da gəlir. Bəs niyə gəlir? O da o etirazda iştirak eləməməlidir. Onun yanında canlı qurban eləmiş insanlar, şəhid olmuş insanların ailəsi acını uzaqlı yaşayır. Onun qardaşı bugün şikayət şəkildə yaşayır və sosial müdafiə ilə təmin olunmuyor. Bəyəm insan təkcə özü üçün çalışmalıdır. Onda belə deyək ki, müxalifət partiyasında olan siz özünüzlə Rüfət bəy, özü üçün çalışırsınız, evdə oturub siz yaradıcı insansınız. Oturub yazıb yaratsanız, indikindən 100 dəfə artıq yaxşı yaşaya bilərsiniz. Biz təkcə özümüz üçün yaşamırıq ki, o qazi də pensiya alırsa bu demək deyil ki, özü üçün yaşamalıdır. Bu həm də bu xalq üçün mübarizə aparır. Və nəticəsi nə oldu? Nəticəsi oldu ki, hakimiyyət bunlara qarşı bu təqib siyasətini həyata keçirsə belə, onların qabağından müəyyən qədər çəkildi. Yəni bu qazi, orada olan 10 qaziyə hakimiyyət bilir ki, sabah 1000-i qoşula bilər. Və ona görə də onlara qarşı o aqressiv siyasət aparmadı. Dolayısıyla bir xətt yürütməyə çalışdı. Və bu da çıxış yolu. Biz etirazımızı bildirməliyik və bu mediada da olmalıdır. Əgər mediada bugün hakimiyyətin trolları, xalqın haqqı pozulan sadə vətəndaşların səsindən çox qışqıra bilirsə, bu bizim mübarizə aparmamağımızın nəticəsidir. Biz trolları burada susturmalıyıq, sabah meydanında özümüz ayağa qalxmalıyıq ki, orada daha çox görsənək və bu millətə qarşı haqsızlıq olduğunu bütün dünyaya və Azərbaycana göstərə bilək. Və bunun təbii ki, belə deyək ki, dünyada ən böyük diktatorlar, avtoritar və totalitar rejimlər belə xalqın qarşısında həmişə diz çöküblər. Və bu mübarizəni də biz qura bilsək, təbii ki, hakimiyyəti də məcbur eləyə bilərik xalqın səsini eşitsin.